Xanım Fatime Zehranı tərif eləmək istəsək ancaq gərək peyğəmbərin və əhləbeytin dilinə onu tərif eləyək çünki insanın dili acizdir o əzəmətli insanı olduğu kimi tanıtdıra və tərif eləyə. Zehra canım. Qeyd elədik ki peyğəmbər xanım Zehraya fövqalada tərəcədə ehtiram və hörmət elyərdi. Hər zaman xanım Fatime Zəhranı görəndə ayağa qalxıb ona tənzim elyərdi. Onun üzündən öpərdi, alnından öpərdi, ona əllərindən öpərdi, ona hörmət elyərdi. Sanki peyğəmbər Fatime Zehranın məqamını və peyğəmbərə yaxınlığını dünyaya, bütün insanlara göstərmək istəyirdi. Çünki bilirdi ki, qarşıda nə imtahanlar var, hansı vəziyyət var və xanım Fatime Zehranın boynunda bir yük var. Ona görə Zehranın kimliyini vaxtında tanıtdırırdı cəmata. Hamı görsün ki, Zehra kimdir, sonra bəhanə qalmasın, deməsinlər ki, biz bilmədik, haqqı tanımadıq. Bir insan kimi məxluqatın əşrəfi o insandır peyğəmbər ki göylərə meyrəzə gedəndə Bütün varlıqlar onun ayağının altında qaldı. Yəni hamını ötdü, getdi. Elə bir məqamat özü buyurur, deyir. Nə bir mürsəl peyğəmbər, nə bir müqərrəb mələk o dərəcəni dərk eləməmişdi ki, mən məricdə o dərəcəni dərk elədim. Elə dər son dərəcədə yaxınlaşdım Allah'a. Həmin o peyğəmbər Fatimiyə təzim edib onun ayağına durursa, görün Fatimənin məqamı nə qədər ucadır, nə qədər alidir. O qədər Fatimə peyğəmbərə əziz idi və məşhur bir şəxsiyyət idi müsəlmanlar içində ki, onun evinin yanından keçəndə deməzdilər Əlinin evi, cəmaatın dilində əzbər idi deyərdilər bu Fatimənin evi idi. Fatimənin evi bir Müqəddəs məkan idi ki, Peyğəmbər 6 ay səhər namazına gedəndə məsciddən məscidə gedəndə diyanardı, Assalamu aleykum ya ehlel-beyt salam verərdi o qapıya, tənzim eləyərdi, ondan sonra gedərdi. Bunu əhlüsünnət və şiyə bütün alimlər kitablarında qeyd eləyib ki, təthir ayəsi nazil olandan sonra Peyğəmbər neçə ay gəlib deyənardı bu qapının ağzında deyərdi assalamu aleykum ya ehlel beyt ki sonra söz olmasın ki ehli beyt kimlərdir 6 ay hətta bəzən çox yazırlar bu hadisə bu hərəkəti peyğəmbər təkrar-təkrar edirdi Ona görə də qapını yandırmaq istəyəndə dedi ki odun gətirün bu qapını yandıracam cemaət dedi inna fiha latəfatə bu evdə fatimə var dedi va in Olursa da olsun, kim olur olsun. Cəmaətin yadına düşürdü, cəmaət bilirdi Fatimə kimdir. Hətta o qəflətdə olan mədinəllər qapı yandırma hadisəsində dedilər inna fiha la Fatimə, bu evdə Fatimə var. Bax gör hansı qapıya od vurmaq əmr eləyirsən. Fatime Zehranın vücudu zulmün iç üzünü açıp hamıya göstərmək üçün idi. Xanım Fatime Zehra olmasaydı, Əliyə zülm eliyənlərin mahiyyəti olduğu kimi tanına bilməzdi və Əliyə nə dərəcədə böy zülm olunub onu biz dərk eləyə bilməzdik. Bu xanım Fatime Zehranın mübarək şəxsiyyətinin qiyamının, inqilabının nəticəsidir. Fatime qiyamı göstərdi ki, bunlar haqqı əzməydə hara qədər gedə bilərlər. Bunlar qadını da qamçı ilə vurub, onun evini yandırub, özü də peyğəmbərin yeganə qızını o qədər zülmə məruz qoya bilərlər. Bunlar kimdir? Onların həqiqətini xanım Zəhra yavaş-yavaş onların batınını açdı. Necə İmam Sənə ağa Əli əsxəri meydanə gətirməklə onların kimliyini axırıncı dərəcəsini göstərdi ki, onlar kimdir. Xanım Fatime Zəhra da meydanə girməklə onların kimliyini tanıdı. Bugün Əl-Ələyhisəlamdan söz düşəndə çoxu deyir bəzi başqaları ilə danışanda deyirlər Əli özü razı idi filafətin filan kəstə olmasına. Çünki Əl-Ələyhisəlam açıq müxalifət eləyə bilməzdi, eləyə bilmirdi. Əl-Ələyhisəlam açıq müxalifətə qalxsa idi onu öldürərdilər. Həlaləllə salam özünü qorumaq üçün, din üçün qorumaq üçün biz Əliyinin ölümdən qorxusuyuq. Amma bəzən gələ özünü qoruyasan ki, varlığın ölümündən xeyri daha çox olur dinə, o zaman gələ özünü qoruyasan. Ələlləllə salamın vəzifəsi bu idi ki, özünü qorusun. Ona görə də səbr eliyə eliyə etiraz eləməli idi. İşinin çətinliyi bu idi. Ara sıra Ələyləssalam etirazı dilinə gətirirdi, amma Fatimə mövzusuna gələndə bu gün söz tapa bilmirlər danışmağa. Fatimə açıq mübarizəyə qalxdı. Qadın idi deyə onu hər bir tərəfi, müharibənin tərəfi kimi qəbul eləmirdilər. Qonusuna qoşun göndərələr. Qadın idi Ona görə də ondan müəyyən qədər hesablaşmağa məcbur idilər. Xanım Fatime Zehra bütün əzəmətindən istifadə elədi. Ci əleyni qorusun. Çünki bilirdilər Fatimə kimdir. Peyğəmbər bu işi həll eləmişdi əvvəlcədən. Fatiməni kamil tanıtdırmışdı ki, sabah söz söhbət olmasın bizimlər bu kimdir. Deyib mən peyğəmbərin qızıyam. Mən o kəsəm ki, mənim şəhrimdə kolsar nazil olur. Mən peyğəmbərin yeganə gözünün ağa qarası olan övladıyam. Həmo bilirdi Fatimə ha. Peyğəmbər qabaqzadandan demişdi: "Fatimə bədənimin parçasıdır." Kim ona əziyyət versə mənə əziyyət verir. Kim məni incitsə Allahı incidir. Fatiməni qəzəbləndirən Allahı qəzəbləndirir. O da ki, iki xəlifə gəldilər. Xanım Zəhranın ömrünün axır günləri idi, axır vaxtları idi. Ələləssəlamə dedilər ki, biz gəlmişük Fatiməyn, Fatimədən halallıq alaq. Xanım Fatimə Zəhra dedi, mən qarşı qəbul eləmək istəmirəm, amma ev sənin evində ya Əmirəl-Müminin, əgər məsləhətdirsə, mən onları qəbul edim. Ələləssəlam vasitə oldu bu iki nəfər gəldi Xanım Fatimə Zəhranın yanına danışanda bir danışdılar dedi ki siz and verirəm Allah'a eşitmisiz çü peyğəmbər buyurdu Fatıma mənim bədənimin parçasıdır kim onu incitsə məni incitib dedilər bəli ondan sonra onlarla danışmadı dedi Allahım şahid ol bu iki nəfər məni incitdi və qiyamətdə atam peyğəmbərə qovuşana qədər onları bağışlamayacam o sözlər ki peyğəmbər vaxtında demişdi. Hanım Fatime Zehra o sözləri onların yadına salırdı və peyğəmbər bu günləri görürdü deyə o sözləri deyirdi. Fatime ez-Zehranın qəbrinin gizdindiyi çox sualların cavabını verir. Xanım Fatime ez-Zehra bilə-belə dedi ki, mənim qəbrimi gizli saxla ki, İmam Zaman zuhur eliyənə qədər. Bilirsiniz nə qədər rəmzi mənalar var. Dillər çox rəmzi mənalar var bu sözlərdə. İmam Zaman gəlib Fatimənin qəbrini aşkar eləyəcək. Mənası budur ki, bütün o gizli zulümlər ki tarixdə onun da bu günə qədər də O qəbrin gizli olması bir şeyin işarəsidir ki, dünyada hələ zülm hakimdir. İmam zaman gəlib o zülmə son qoymaqla Zəhra'nın qəbrini aşkar eləyəcək. Xanım Zəhra'nın qəbrinin gizli qalması bu gün hamıda sual doğurur və xanım Zəhra o sualı qoymaq üçün o tapşırığı elədi, o vəsiyyət elədi ki, hamı soruşsun ki, niyə hamının qəbri bəllidir, peyğəmbər qızının qəbri yox. O sualdan çox nəticələr çıxır. Nə səbəbdən, nə baş vermişdi o zaman? Nə olmuşdu ki, dəfnə 5-6 nəfər iştirak elədi. Bu dəfn gecə həyatı keçirdi. Bunu gecə dəfn elədinlər. Hətta qəbrinin gizli qalması ilə çox sirlərin üstündən pərdəni çəkdi. <laughs> Fatimə sözünün mənası dillər fətəmədəndir. Fətəmə, yəni ayırmaq, kəsmək, üzmək deyirlər Fatiməyə ona görə Fatimə deyirlər ki Fatimə dünyaya gələn, gələndə düşmənlərin ümidi kəsildi ümidi üzüldü düşmənlərin ümidi vardı peygambərə sonsuz dedilər, dedilər bu necə davam eləməyəcək? Allah Fatiməni verdi, bir dənə də surə nazil elədi. İnna a'atayna kal-kautar. Biz sənə Fatiməni bəxş elədik. Sənə xeyr bərəkət verdik. Fəṣalli lirabbika vanhar. Rəbbünə namaz qıl və dəvə qurbanı kəs. İnna şə'nəka huvel-abtar. Sənə sonsuz deyənlərin özü sonsuzdur. Hamısı məyus oldular Fatimənin vücudu ilə. Allah sanki onların başına qaldı. Onlara dedi ki, arzunuz gözünüzdə qalacaq. Fatimənin vücudu ilə mən peyğəmbərin dinini dirildəcəm. Mən peyğəmbərin məktəbini diri saxlayacağam. Fatimə əslində İslam peyğəmbərlərinin məktəblini yenidən diriltdi, yenidən dünyaya gəldi bu söz bu din mən bu sözü demişəm bir də təkrarlayiram peyğəmbər ki Fatiməyə ummu əbiha deyirdi atasının anası adam necə ola bilər atasının anası olsun atasının anasının anası deməkdən məna var idi məna bu idi ki yəni mən təzədən doğulacağam sənin vasitəndən yəni sən olmasan mənim dinim ölüb aradan gedər sənin vücudunla mənim dinim doğulacaq təzədən sən mənim bioloji baxımından qızımsansansa, mənim məktəbim sənin vasitən dünyaya gələcək. Odur ki, sən atasının anasısansa, yəni sən bu dini təzədən dünyaya gətirəcəksən. Ona görə düşmənlər onun üstünə düşdülər və o qədər zülümlər elədildilər xanım Fatiməyə və çünki kinlərini tökürdülər xanım Zəhranın üstünə. Baxsın deyirsən ki, bu ağlssızlıq da axı Fatiməni vurmaqla sən özünə ziyan edirsən, yatanları da arıldırsan. Amma onlar başqa cür eləyə bilmədilər. Çünki onlar plan qurmuşdular. Yaxşı planları var idi. Dirlər biz Əliyə hücum eləyək, ya Əli qiyama qalxacaq, öldürəcək, ya beyət eləyəcək, deyəcək ki, bizdən razıdır. Xilafətin bizdə olmasından razıdır. Bu ikisini gözünün qabağına qoymuşdular və hesablamışdılar. Qiyama qalxsa öldürərik. Biz qazanırıq. Beyət eləsə Belə etləyəcək, yenə də biz qazanırıq. Zəmiyətdə etiraz olmayacaq. Onlar gözləmirdilər ki, xanım Zəhra meydanə çıxar. Onlar onu gözləmirdilər. Odur ki, xanım Zəhra meydanə çıxanda o gözləmədiyi bir halı gördü, çox qəzəbləndi. Ona görə o cinayətləri elədilər xanım Zəhraya qarşı. Fatimə onların planlarını alt üst elədi. Fatimə salamullah əleyha, əl-əsrəmin haqqını diriltdi haqqını bərpa elədi. Fatimə olmasaydı Əli mən bilmirəm necə edəcəydi. Birdib boğazımda sümük, gözümdə tikən qalan adam kimiyam. Nə etiraz edə bilərəm, din aradan gedər. Nə sakit qala bilərəm, din aradan gedər. Bu fasilədən kimsə lazımdır etiraz edə. Zəhra dedi Əli can, mən bu işi görərəm. Mən bu işi görərəm. Bütün vücudumu sənin yolunda xərcləyərəm. Beytül Ahzan tikdi. Bəqidə indi qalmır o qəm evi. Zəhra heç bilmədi. Bəzən gedib orda həzin-həzin ağlayırdı. Mədinənin fəzasına Zəhranın ağlamaq səsi yayılanda insanlar deyirdilər, nə oldu ki peyğəmbər qızı ağlayır? Zəhran naləsi ilə zülmün təməlini sarsıdırdı. Zehra göz yaşıyla ağlamağı ilə nə baş verdiyini anladırdı. Xanım Fatime Zehra bütün vücudu ilə öz imamını müdafiə elədi. Bütün varlığı ilə öz imamını müdafiə elədi. Fatına bizə bir zövünə dərsi verir. Niyə biz bura gəlmişik? Son vaxtlarda alimlər bizə tövsiyə edir ki, bizə Məhərrəm hadisəsini qeyd edirsiniz, Əyyâm-ı Fatimiyəni elə qeyd edirik çünki Əyyâm-ı Fatimiyə də Məhərrəm kimi bizə dərs verir ki, adam necə haqqın yolunda bütün vücudunu qurban verə bilər. Artıq bu dərsi gördük. Biz həmişə deyirik, Hüseynin qanı ilə dimdiri qaldı. And olsun Allah'a mən deyirəm ki, Fatimənin qapı ilə divar arasında qalmağı olmasaydı, Hüseynin in inqilabı heç nə edə bilməzdi. Fatimənin qapı ilə divar arasında qalması Hüseynin in inqilabına meydan açdı yoxsa tim peşində boğulacaq Qiyamətdə deyəcəklər Eynel Fatimiyyun, Hanı Fatimilər, Hanı Fatiməni sevənlər. Hədis var ki, qiyamətdə çağıracaqlar Eynel Fatimiyyun. Necə xitab var qiyamətdə? Biri də budur ki, Hanı Fatiməni sevənlər. O gün bilirsiniz kimlər deyəcəklər Lebbək? O kəslər ki, necə Fatimə vücudu ilə düşmənin na umud eliyirdi, onların da vücudu düşmənin na umid eləsi. Sizlər o kəslərdən olun, Allahdan istirəm ki, düşmən baxsın zədəsi yox. Bular varsa mən dinə etsin elə bilməyəcəm. Necə Fatimiyə baxırdı. Deyir ki, Fatimə varsa bir ziyan çəkməyəcək. Biz o cür insanlardan olaq ki, bizə baxanda desinlər yox, bular varsa özləri ki elə bilməyib baxırlar. Diqqətlə baxırlar görək peyğəmbər qızının məclisinə nə qədər adam gedir və o rəqəmləri də göndərilmələr lazım olan yerlərə ona diqqət eləyirlər, baxırlar. Və məqsəd təkcə məcləsə getmək yox, Fatimədən dərs almaqdır. Fatime ez-Zehra salamullah alayha dan layiqli dərs almaqdır ki, necə Fatimə vücudunu, varlığını Allah yolunda, İmamın müdafiəsi yolunda verdi. Bu gün Fatimə əzadarı da əsasən o dərsə almalıdır. Qarın Fatime ez-Zehranın əyyam-ı Fatimiyəsindən Bu məclis, Məhərrəm məclisi kimi bizə mübarizə öyrədir. Zülmün qabağında dayanmaq dərsi verir. Zülmə etiraz səsi ucaltmaq, zülmə bütün varlığı öz zülmün qabağında qabağına çıxardıb haqqın yolunda fəda etmə dərsi öyrədir. Zəhra, Zəhra deyib çinəmizə vururuq, göz yaşı tökrüyüsə bunu demək istəyirük ki, biz Zəhranın hədəfini yaşatmaq üçün bura gəlmişük. Yəni biz də razı yox xanım Fatimey Zəhra kimi fədakarlıq elləy, təki din diri qalsın, təki zamanamızın imamını qormuş ola. Xanım Zəhra elə həssas vaxtda Əliyə kömək elədi. Əlinin 3-4 adamı var idi. Bir əlin barmağının sayından çox adamı yox idi Əli əleyhissəlamın. Biz başa düşmürük o zaman nə baş vermişdi. Biz o dövrü görəy layiqli dəyərləndirəcəy görə əli necə qərib idi. 3-4 nəfər adamı var idi hələlə salam. Xanım Fatime Zahra dedi ki, mən sənin üçün min adamın görəcəyi işi tək canımla görəcəm. Bütün varlığım sənə fəda olsun dedi. Bəzən insan görürsə malını Allah yolunda verir. Əslində məqsədim odur ki, məsələn İmamə Rəhsanına bunu verim, malımı sörgərləyəm. Bəzən biz Allah yolunda mal xərcləyəndə nədənsə keçəndə özümüzü sığortalamaq üçün eləyirik, eləyirik bunu. Amma xanım adı Zəhra hər nəyi var idisə verdi. Hər nəyi var idisə. İmamına bəxş etdi. Xanım Fatime Zəhranın üzü göyərdi. Xanım Fatime Zəhranın qolu göyərdi, qavrığası sinirdi bütün bu zərbələr dinə dəyməli idi. Zəhra öz vücudunu siper elədi. Dedi mənim vücuduma dəysin ki din diri qalsın. Necə deyirük Hüseyn dedi ey nizələr alın sinəmi xanım Fatimey Zəhra o zərbələrin qabağına özünü verdi ki dini saxlasın. Dini diri saxlasın. Hanım Fatime Zehranın bədənində salamat yer qalmadı. Hanım Fatime Zehranın bədənində üzündə o zərbələrin izi dünyadan köçənə qədər qaldı. Ələləssalam ona qusul verəndə Salman deyir ki, mən gördüm. Ona qusul verəndə dey gördüm ki, Əli usul verə-verə çıxır, Zeynəbə işarə eləyir ki, yavaş ağla. İmam Həsənə işarə eləyir ki, yavaş ağla. Deyir, mənim ürəyim çox yandı o mənzərəni görəndə. Uşaqlar paltarların ətəyini ağzına salıb yavaş ağlıyırdılar ki, səsləri eşidilməsin. Amma bir məqam oldu ki, bir məqam oldu ki, dey, gördü Əlinin ağlamaq səsi gəldi. Əlinin ağlamaq səsi ucaldı. Vədir, Əli başını qoydu divara dedi, mən Zəhranın bədənində bu göyərən yerləri görməmişdim. Bütün kinlərini tökdülər xanım Fatimə Zəhranın üstünə. Zəhra dinə dəyəcək zərbələri öz bədəni ilə, vücudu ilə qəbul elədi. Xanım Zəhra bütün peyğəmbərlərin varisi idi. 124 min peyğəmbərin varisi idi. Cəldlər Musa əleyhissələmə dedilər ki, sən çox əziyyət çəkdin, bizi dinə çağırdın. Əvəz istəyirsən, nə əvəz verəcəyəm sənə? Həzrət Musa dedi ki, yox, əvəzin məndən sonrakı peyğəmbərə verərsən. Cəldlər Həzrət İsanın yanına öz zamanında dedilər sən bu qədər əziyyət çək dünə əvəz verəy sənə dedi yox sonuncu peyğəmbər əvəz istəyəc əvəzi ona verərlər islam peyğəmbəri gəldi dedilər: "Ağa, əvəz istəyirsən dəvətün əvəzində. Nə istəyirsən?" Allah dedi: "Ya Resulullah, mən cavab verirəm onlara." Buranda da qeyd olunub. Əhləbeytin haqlığına ən gözəl dəlil budur. Qulla es'alukum alayhi ajran illa al-mabadda fil-qurbah. Mən dəvətimin əvəzində sizdən bir şey istəyirəm ki, mənim əhləbeytimi sevəsiniz. Mənim əhləbeytimə sadiq olasınız. Zehra peyğəmbərin tapşırdığı adam idi. Bütün 124 min peyğəmbərə vurmaq istədikləri zərbəni xanım Fatimey Zehra'ya vurdu. Odur ki imamlar çox ağlayıblar Fatimənin qəmində. İmam Sadiq ağladı, mufəzzəl dedi canım qurban olsun sənə. Ağa niyə ağladın? Dedi ki anam Zehranın yaralı sinəsi yadıma düşdü, ağladım anam zəhranın yaralı sinəsi Ondan sonra dedi Müfəzzəl Anam Zəhra hər nəfəs alıb verəndə yarasından bir təzə qan çıxırdı. Mən üzr istəyirəm, mən bu sözləri deməzdim. İmam sözü olmasdı. Mən cəsarət eliyib İmam zaman huzurunda bu sözləri deməzdim. İman Sadiq özü deyib də təkrarlayırəm. Üz göyərib, qabırğa sınıb colsunub xanım Zeynəb deyir ki qunut tutanda bir əllə qunut tutardı ana. Əlini qaldıra bilmirdi. Kim idi o Qurratu Aynir Rasul? Peyğəmbər buyururdu mənim gözümün nurudur dua öyrədir peyğəmbər ter Allahı and verəndə belə and verəndim bi Fatimətə və Əbiha və Bəliha və Bəniha. Dinillahi səni and verirəm Fatimiyə, atasına, yoldaşına və oğlanlarına. Fatimə mərkəzdə qərar tutdu. Peyğəmbəri də Fatimənin adı ilə and verirlər. Allah Fatiməni peyğəmbər buyurub öz nurundan yaratdı. Həmin o Fatiməni Fatimiyə zülmilətdilər. Onu yerə yıxdılar, deyir, gəldi Əlinin ətəyindən tutdu, dedi, qoymaram əlinə aparasınız. <laughs> Daima demirəm, nə oldu, xanım huşunu itirdi, özündən getdi. Əsma deyir, gözün açan kimi o qədər zərbə alıb, yara alıb, sualıb oldu ki, Əsma Əlixanı Dedi xanım Əliyini apardılar məscidə. Özü getdi yox, boynuna kəndir saldılar. Başı açıq, ayaq yalın apardılar. Gəldi məscidə, gördü Əliyini saxlıyıblar, qolu bağlı minbərin qabağında. Dedi and olsun Allah'a, əgər Əliyini azad edəməsənsiz gedib atam peyğəmbərin qəbrində nifrət eləyəcəyəm. Getdi dir əlini duaya qaldıranda məscidin sütunları titrədi. Əli işarə elədi Salmana ki Salman, Cəf Fatimiyədən dua eləməsin. Onlar bilirdilər Fatimə əlini duaya qaldırsa Allah daşı daş üstə da qoymayacaq. Fatimiyə bizə öyrədir ki bütün vücudunu Allahın yolunda qurban verməyə hazır ol. Bu gecə şəhadət gecəsidir. Bu gecə şəhadət gecəsidir. Çox ağır gecədir əhlibeyt üçün. Siz təsəvvür eləyin, gedək bir yerdə endimədiyiniyəm. Əlinin evinə, o məzlum Əlinin evinə. Əhlibeyt üçün bu gecə çox ağır gecədir. Bizim üçün də ağır gecədir. Çünki anamız dünyadan gedir. Hədis var, Fatimə Şiələrin anasıdır. Biz anamızı itirmişik bu gecə. Anası ölən necə göz yaşı tökər? Bizim bu gün yetim qalan günümüzdür. Əsmadir xanım qusul verdi. Mən üzr istəyirəm sözümü tamamlayıram. İstəyirəm elə bu saatlarda olan hadisələrdir. Əsmadi xanım qusul verdi. Təzə paltarların geyindi. Mən sevindim dedim şükür Allah'a, xanım sağaldı deyəsən. Ondan sonra dedim mən üzü qibliyə uzanıram, məni çağır. Cavab versən vermişəm, verməsəm get əlini çağır. Deyir uzandı üzü qibliyə, mən otaqdan çıxdım, çağırdım: "Ya Fatiməz-Zəhra!" Gördüm cavab gəlmədi. Dedim: "Ay Həsəneyin anası, gördüm cavab olmadı." dedim ay peygəmbərin qızı gördüm cavab olmadı qaça qasa getdim məscidə ağa başın sağ olsun ali bu sözü eşidəndə deyir getdi özündən getdi durdu qaça qasa gəlir mənzilə yolda neçə dəfə yıxıldı ali yıxıldı gəldi dedi Fatimə mənəm məzlum Əliəm gəlmişəm az gözlərimi. Zəhra gözün açdı. Gözün açdı dedi əvvəl səndən bir xahişim var, sualım var. Əli, də görüm məndən razısan yayım. Dedi Fatimə can bu nə sözlə danışırsan? Mən yeri var səndən soruşsam ki, razı qaldın ya yox mən səndən xəzalət deyəm. Ondan sonra vasiyyətlərini elə dedidı: "ğəssilni fil-lail, mənə gecə qusul ver. və kəffinni fil-lail, mənə gecə kəfən elə. və dəfninni fil-lail, məni gecə dəfn elə. elə ki məni qəbrə qoydun, tez ayrılma, otur başımın üstündə Quran oxu. iqra li'l-qur'an, Quran oxu qəbrim kənarında." Səyahətini qutardı, sonra dedi: "İndi Əli, vəkili, vəkilil-yatama. İndi ağla mənə və yetimlərimə ağla." Ağlayanlara deyirlər: "Ağlama", amma Zəhra Əliyə deyir: "Ağla", çünki bilir ki, ağlamasa bu qəm onu öldürə bilər. Başı Əlinin diz üstündə dedi: "Əşhedü an la ilaha illallah." və əşhedü ənna əbi rəsulullah şahadat verirəm Allahdan başqa Allah yoxdur atam mənim peyğəmbərimdir və əşhedü ənnəke yə ali vəsi rəsulullah şahadat verirəm ya ali sən peyğəmbərim vəsilsisən bu gecə həm zəhrayə ağlayaq həm məzlum əliyə ağlayaq mən sözümü tamamlayıram əlinin məzlumiyyəti çox idi ali Zehradan sonra çox qərib idi. Gəlirdi Zehra qəbrinin üstünə deyirdi: "La xeyra ba'dake fil hayat. Səndən sonra da yaşamağın xeyri yoxdur, yaşamağın mənası yoxdur." Bu gecə Əli Zehranı dəfn eləyəndə cəmi 5-6 nəfər səhabələrdən var idi ki, aparara Zehranı son mənzilə. Mən istəyirəm İmam Zaman ağanı bu məclisə dəvət eləyəm. Çox ümidim var andola Allahə ki bu gecə bu məclisi ağa nəzər eləyər inşallah. Çox ümidim var. Mən istəyirəm dəvət eləyəydik ağa. Babon Ələləssalam -əl o məzlum Əli Zəhranı qəbrə aparanda adam yox idi ona başsağlığı verə. Gəl bax gör bu gün anan Zəhranın nə qədər ağlayanı var, nə qədər əzadarı var. Käş olaydıq Mədinədə qoymazdı ağamızın boynuna kəndir salıb onu suriyə suriyə məcədi aparsınlar ələ lanətulloh aləl qəummiz zallimin <Sessizlik>